Milli Şura noyabr ayının 2-sinə təyin etdiyi mitinqi təxirə salıb. Bu haqda məlumatı Milli Şuranın sədri Cəmil Həsənli öz Facebook profili vasitəsilə paylaşıb. O qeyd edib: "Dəyərli dostlar, Milli Şura rəhbərliyi mənim müraciətimi müzakirə edərək 2 noyabr mitinqinin təxirə salınması barədə qərar qəbul edib. İndiki anda doğru saydığım bu qərara görə Milli Şura rəhbərliyinə minnətdarlığımı bildirirəm." Qeyd edək ki, son günlər sosial şəbəkələrdə mitinqdə təxribatın ola bilmə ehtimalı barədə məlumatlar dolaşmaqdadır. Milli Şura rəhbərliyi məhz bunu nəzərə alaraq mitinqi təxirə saldığını bəyan edib.